Mənzilimizin mənzərəsi o qədər gözəl idi ki, baxmaqdan doya bilmədim. Mənzilimiz Səməd Vurğun bağının yaxınlığında yerləşir. 107 kvadrat ümumi sahəyə malik olan mənzilimiz bütün əşyalarla təchiz edilib. Birinci olaraq sizi mənzilimizin mətbəxi ilə tanış etmək istəyirəm. Bəhs etdiyim o gözəl mənzərə elə bu yataq otağındadır. Mənzilimizin yataq otağı həm sanuzellə, həm də qarderobla təchiz edilmişdir. Mənzilimizin ikinci yataq otağını sizlərə təqdim etmək istəyirəm. Özünə məxsus əşyalara və interyerə sahib olan yataq otağımız həmçinin sürgülü qapı ilə də təchiz edilmişdir. Mənzilimizin giriş hissəsində boydan boya dolab yığılıb, sol hissədə isə sanuzeldir. Bütün əşyalarla təchiz edilmiş bu mənzilimiz 399 min manata satılır. Mənzil haqqında ətraflı məlumat almaq üçün şərh bölməsinə məlumat yazmağınız kifayətdir.